Allah rəhmət eləsin. Bu da Şaxmalının evi. Hə, Allah rəhmət eləsin. Hə. Allah rəhmət eləsin. Bu da Şaxmalının evi. Hə, baxandan elə görünür ki, kəndin gülünə çiçəyinə baxın. Bax, burdan belə də, adamın səmənə yaxşılar səni, burdan belə də bilinir. Uzeyr, gəlirəm Uzeyr. Bura baxış ələm. Bura baxış ələm mən. Məhləsidir. Hansı qaqa qadın al? Vallahi onu yalan deyərəm. Yox. Hə, bu sırqa gülüdür. Bu da qoşunalı babamızın armudu. Hamısını ada çəkirəm ki, yəni. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, Məhəmməd babamın məhləsi. Azər, burada böyümüşük. Burada böyümüşük, burada. Oy, oradan yenəcəm belə mən. Yox, yox, buradan gəl. Elə, əli tüş. Tüş, tüş. Aca, bu almanı... Yemişəm o almadan. Hələ də, alma olurdu belə-belə. Hə, almadan yığmışam. Hə, bax, bu da belə. Armudun içində də. Hə, maşallah. Maşallah, maşallah, maşallah. Bu da mənim doğulduğum ev, bu da bizim evimiz. Allah suqram ama, Məhəmməd babama, Xasan ənəmə, Suram amama, Abdülləmmə, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ruhu şad olsun, əmi. Burada Quranı rəhmətli vahid çəkmişdir. Heyvanıydı, arxı otağıydı. Bu da ev damınızdır, bax, bu dev pəncərəsi görür, bax. Sən belə qaç qal. Böyle o qırağıydı. Hə. Buralar, acəl, təzəlisi gətirir, atam. Hə, burada saxlayır. Bura su duvaqda olacaq. Burada belə dəhşətdir, suyun səsindən qayma olur. Gör, su gəlir, acəl. Gəlir, gedək daş bulağın suyundan içək. Ay qaqa, hey! Ay qaqa, hey! Ay qaqa, hey! Ay qaqa, hey!
Arxalıq verdi. Hey! Ay lələ, hey! Ay lələ, hey! Ha, biçim vaxtı deyə. Bu da sarar budur. Biçim vaxtıdır. Bu da sarar budur. Burada belə Baxşələbinin bəhləsidir. Baxşələbgilə çıxan yol. Burada bir dənə alma vardı. Tək alma ağacı idi. Alma yoxdur. Ha, ilahi, gülə çiçəyə baxdı, ya Rəbbim, ya Rəsulallah. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Əcibimizdə bıçaq yoxdur. Ha? Hə, qaqa. Allah cəm ölənlər bizə rəhmət eləsin. Kətdə yaşayıb dünyasını dəyişənlərin Allah hər birinə rəhmət eləsin. Məkanları cənnət olsun. Hansı? O deyə o İsəmin damıdır. Deyə ha. Bu deyə buradakı qoşələmin evidir, satdı Mustafa əmə. Zer, qaydanda baldıran yığarıq. Daş bulağın suyu buradan axır. Azər, baldıran hələ indi çıxırıq. Hə. Bu da trəkdir, namudur. Trəkar mut. Ay, trəkar mut. Quruyur, trəkar mut, quruyur. Buradan gələdik, nələ qaxırdın, nə? Quruyur, trəkar. Gədim oraya evə. Qaydım, Mustafa həmin məhləsində çəkəcəm. Daş bulağa qədər gedərik. Əm, onu tut görüm, dizimi yerə qoyacaq. Ə, eləmə. Ə, dizimi yerə qoyum, ə. Ə, biz bilməmişik, ə, bu torpağın qədri, ə. Ə, bu torpağın qədri biz bilməmişik, ə. Halalın heç. Heç, vətən yolunda sən də bir parçanı... Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Şəhid anaları, qarşınızda baş əyirəm. Amin. Vətəni sevmək hər birimizin insana gərək ürəkdən gələ, qandan gələ. Hər birimizin bayrağa borcudur. Hörmət, dövlətə hörmət. Allah şəhid balalarınıza rəhmət eləsin. Atası şəhid olan şəhid övladları. Allah hər birinizə həmişə can sağlığı versin. Allah dərdinizi, qəminizi az eləsin. Atasızlıq ağırdır. Elə. Dur, gəl. Uzeyr, bax bu ağaçlar əm oğlu, bilmirəm əkilmədi, bilmirəm. Sonradan əmələ gəlib Uzeyr, bu bir qəşəng almadı bu. Bu armuddur, bu da alma ağacıdır, bu da. Bu almadan yemişəm, Allah rəhmət eləsin. Sənə Dağıstanla gələndə yığmışam bu armudda. Alma. Hə. Hə, Uzeyr, bulağın biri də burdan çıxırdı. İndi bilmirəm, bu bulaq çıxır, çıxmır. Yox, bu bulaq quruyur. Bu bulaq yazda çıxır. Ay. Boyanadır da bu. Boyanadır da nə? Hə. Baxın. Boyanadır. Yox, boyanadır. Hə, bu ta yerimizdir. Bax, qəşəy bundan gəl, bax. Ha.
Al var mı da kaşlardı? Allah müsamı ya rahmet olasın. Allah Azer'e rahmet. Allah rahmet eylesin hamısına. Mekanları cennet olsun. Bir de tutuyorum onu. Bak bu üstü ol. Güzel, bak bu üstü ol, koyram orası. Bu taraftan çek. Bu üstü ol. Gelip nişana kalktarlar. Ay kalık verdik. Gelip nişana kalktarlar burada. Sabırlı ol. Sabırlı ol. Gelip nişanaları kalktarlar. Ay kalık verdik. Gelip nişanaları kalktarlar. Bunun üstüne aynı oyu koyardın. Hem de portasını saflayardın. Kenetiz asaflı yer üstünde. Gel gel. Ne kravat kalıp burada. Ne kravat kalıp burada, kravat batır. Üstte taşlar düşüyor. Size değme. Ha, devetme gel ver. Diyelim belki neyse tapa bile. Bak bu üstü onun üstünde uzayır. Bu istorun üstünde xalq verdi rəhmətlik. Həmişə rəndəsin, baltasını qoyardı. Baltaz saxlayardı, kərənti, lapatqaz saxlayardı. Allah rəhmət eləsin, səbir ol. Allah səbir versin. Allah hamısına rəhmət eləsin, məkanları cənnət olsun. Qağa, gəldim. Ruhu şad olsun, ay qağa. Ruhu şad olsun, ay qağa. Ana, ay güllələ, ruhu şad olsun. Bilmirəm, bu kimin maşını nə idi? Bura bayraq vurmuşdum mən. Bura bayraq vurmuşdum. Dəmir qırmızı döyüldü. Dəmir qırmızı döyüldü. Sonra sonradan bir dəfə də kras qalandı. Hə. Dəmiri ev içəyirlər, görsən divarlara bax, divarlar qafqaradır. Söküblər sonra yandı. Bu evlərin hər bir dənəsini mən bir məlumat da xərc eləmişdim ki, bu evləri söküblər. Demək bu erməni generallarına aparıb ev tikiblər. Və plusdakı bu evləri söküb İrana satdılar ucuz qiymətə. Ağdamda, harda, yəni işğal olunmuş ərazilərin hamısında. Bu da kravatın biri. Bu bizim orta evdir. Bu evdə isəm olurdu, sonra da isəm köçdü getdi. Ha. Yerin dəmirləri. Bak şimdi ne edilelim burada? Yanıp çürüyüp, gaz peçi bu deha. Gaz peçi. Güzel buranı çek. Evin yıkılsın el beni. Deha. Evin yıkılsın el beni. Evin yıkılsın el beni. Sen bir düzgün millet olmadın. Ha, hain millet. Donguzunuz kimi de özünüz de haisiniz. Qarın peçidir bu da. Yenə evin dəmiridir. Prosto baxıram, deyirəm ki, ola bilər də. Məsələn, şəkildən zaddan tutmaz. Ay, uşaqlar. Onlar da deyirəm. Hər ehtimala qarşı. Şəkildən zaddan taparam.
qaqa. Düş gəbəri dədə. Düş gəbəri. Bax, bayraq atmışdım burada. Bayraq qalmaz, bax, həmin. Deyək, deyək, Azərbaycan tapdığı bayraq yox. Yətanistanla gələndə deyirəmişdi bu zəyək. Qada gəncələrim qalmışdı. Ali, qızıl qoş. Bax, bu evin üstündəki dam var, damın var. O mili. Gəlmi traktorun salmanayım buradan yendirəndə traktor açdı, traktorun qabaq təkərləri qalmışdı damın tinində. O vaxt isə əmdən salmanayım o milli, bax düz salıb, pərdiyi də çox layaqlıqda tikilmiş bir dam idi. İçində indi heç də qalmıyor, onu hamısı söküb aparıblar. Keçənlər bu bulağı bir ev qazı vuruşu. Allah rəhmət eləsin. Hə, bulaq çıxıb. Qırtıcınlarım rəhmətli həmişə burada yüyünərdi. Həmişə. Bax, yartızlardan da yığaq bir ev. Ruhum şad olsun, ay nənə. Almanın üstündə Azər, yaxşı var. Hə, məkanı cənnət olsun, ay nənə. Həmişə uzayır, burada yüyünərdi, həmişə. Öz də mənə deyirdi ki, o vaxt axı qənd belə yeki-yeki idi, yadını. Kəllə qənd. Mənə deyirdi, abiş, qəndi sən çox yeyirsən. Qəndi çox yeyirsən. Rəhmətli Mülayim nənəm deyirdi ki, az, qalx. Daşın başındadır, onu gözlə. Mənim üstündə rəhmətli ilə dalaşırdı ki, qurbanla, qurbanlar fərz olub ona. Çəkotu da çotu deyil. Bu yığdığım şeydi. İndi çəkotu yığırıq. Qaqa, çıxa biləsən ora. Çəkotu da çıxarlar. Söndür telefonu. Gəldim. Allahım bugünə şükür, gəldin, yenə ziyarət elədin. Vətəni, torpağı, yurdu, doğulduğum evi. İndi gedəcəm oxuduğum məktəbə. Oranı da ziyarət eləyəcəm. Allah o məktəbi tikən kişilərə də rəhmət eləsin. Məkanları cənnət olsun. Ha. Dəyif. Dəyif. Öldürəsən bu dəyif. Əyək, hə, əyək, əyək, lılıqlıyım. Lılıqlıyım. Əyək, daşma, ora geçirsən, nə yəni? Qaqa, telefonla çıxıram yuxarı, biz orada, burdan dur, bizi çək üstə yuxarı. Oradan ki, yezi, krabin qanı verir, dəlimizər ki, bir başa, çay çəkməyir. Arvadın rəyindən keçdi, abin də sağ olsun. Gətirib çatlama bir tənə sərdi. Yəni mənə də səhv başa düşməni. Yaş o yaşdı. Həmin olmadı, mən başını çoxdur. Hə? Başını çoxdur, kol azadın çoxdur. Hə, qoçun, qoçun. Bahadi orada. Əli, o da əlbət babanın məhləsi orada. Həmən almadın. Şeyin nevidir. Rəhmətli Yunus əminin evidir burada.
Ən baş keçmiş, burda şaxmar əmirdi, bax bu da məktəb. Hə, qaqa. Yıxılarsan. Hə, oradan qayıtma. Burdan dolayı çıx, belə gedək, daş bulaqdan da su içək. Mən sən gəlir gəlir. Söndür, telefonu yıx. Hayır. Söndür, mənim telefonumu yıx, gör. Bilirsən, əzbərdən? Yo. Niyə? Elə. Bağını qopar deyəcəm. Niyə bilmirsən, hə? 741, 15 yaşlardır ki.